Mən onun şəkillərinə baxıram. Elə bilirəm ki, o məndən kömək istəyir. Ona görə ki, mən ona kömək eləyə bilərdim o gündə. Əziz İctimai Televiziyanın və Vətən Uzaqda Deyil proqramının tamaşaçıları, sizi Çexiyanın paytaxtı Praqadan salamlayıram. Əziz dostlar, Azərbaycanın qəhrəman əskəri Natiq Qasımov haqqında hamımız eşitmişik. Məşhur Oğul filmindən sonra Natiqi daha yaxından tanıdıq. Erməni əsirliyində olan və taleyi məlum olmayan Natiqlə bağlı çoxumuz bu gündə informasiya əldə etmək istəyirik. Biz Çexiyanın paytaxtı Praqa şəhərində Natiqin əmsoğlu ilə görüşdük. Söhbətləşdiyimiz şəxs Çingiz Qasımovdur. Çingiz Qasımov illərlə Natiq Qasımovu axtarıb. Onunla uşaqlıq dostu olan Çingiz müəllimin maraqlı və kədərli xatirələri var. Sizə bugün həmin xatirələri danışırıq. Xoş gördük sizi. Vətən Uzaqda Deyil proqramında sizi salamlayıram. İctimai Televiziyanın tamaşaçıları adından. Bizə çox maraqlıdır ki, bugün sizinlə Natiq Qasımovdan danışaq. Biz eşidəndə ki, Natiq Qasımovun əmsoğlu burada yaşayır, fikirləşdik ki, Natiq haqqında sizdən bilmədiyimiz çox şey öyrənə bilərik. Gəlin Natiqdən danışaq. Başlayaq onun uşaqlığından. Çox sağ olun, təşəkkür edirəm. Natiq mənim əmim oğludur. O kiçik yaşlarında olub kənddə, sonra köçdülər Mingəçevir şəhərinə. Neçə il eyni kənddə yaşamışsınız? Dəqiq yadımda deyil, gedirdi bir üçüncü, dördüncü sinifə gedirdi, ondan sonra getdilər onlar ora. Yoxsa biraz 2-3 olardı, 2-3 sinifə gedirdilər, sonra köçdülər, onlar getdilər ora. Aranızda neçə yaş fərqi? 5 fərq, 5 yaş fərqi var. Hə, çox cəld uşaq idi, çox belə qorxmaz uşaq idi. Məsəl üçün, indi bəzi işlər olurdu kənddə, görürdük ki, mənim balaca qardaşım da var, o hamdan belə çox diribaş idi, çox yaxşı uşaq idi. Sonra köçdülər oraya, sonra da orada bilir yəqin ki, indi hamı əskərlikdə olmağına, gəlməyini. Sonra bu Qarabağ müharibəsi başlayanda o gedib vuruşurdu orada. Onda mobilin telefonlar yox idi, var idi bu nömrəli telefon ki, zəng eləyib danışırdıq. Bir dəfə mən zəng eləyib danışanda papam gəlinlə, dedilər ki, Natiq itkin düşüb. Natiq itkin düşüb, biz də heç nə, indi neyə bilərdik, mən orada Moskvada yaşayırdım onda. Hə, bir gün yoldaşım, mən evdə idim, yoldaşım bir dənə jurnalı gətirdi mənə ki, Çingiz, Aqanyok jurnalıdır, bax, Natiqin şəkili dəyəlində bayraq gedir, aparırlar ermənilər. Götürdüm mən bu jurnalı, baxdım ki, Aqanyok jurnalıdır, zəng etdim Aqanyoka, Smirnovla görüş istədim. O dedi ki, heç bir problem yoxdur, gələ bilərsən. O birisi günü mən getdim Aqanyok jurnalına, məni qəbul etdi Smirnov, söhbət etdi orada olan hadisələri. Yəni, gedib nə öyrənmək istəyirdiniz? Mən gedib ondan öyrənmək istəyirdim ki, görüm onun sonraki taleyi necə oldu, onunla necə rəftar. Dedim ki, ola bilər ki, Aqanyok jurnalı bu Rus hökumətinə aid olan bir jurnaldır. Mən dedim ki, bəlkə elə momentlər var ki, o yazmayıb orada. Göstərməyib onu. Biz oturduq, çox söhbət elədik. O mənə danışdı ki, orada olanlar kimi, necə var idi o danışdı. Sonra o dedi ki, biz getdik oradan, onlar bizə dedilər ki, böyük bir batalyon orada durur, orada var. Onu çıxartmaq lazımdır, onların əskərlərini öldürüblər, ermənilərin. Nəsə deyir, biz gəldik oraya, həmən o...
biz Amerika'nın ne gedirlədi, ələqə saxlaya bilmədik. O bizə yazmadı, cavab vermədi. Sonra uşaqlar onu tapdılar İtaliyada. İtaliyada tapdılar. Biz zəng elədik ki, belə-belə də biz onun qardaşıyaq. İndi mən ingilis dilində bilmirdim, uşaqlar danışırdılar. Hə, biz onun qardaşıyaq, belə-belə istəyirək ki, siz onun barədə daha nəsə bir məlumat verəsəniz də biz bilək necə oldu. Yəni onda həqiqətin olduğuna, həqiqi məlumatın olduğuna inanırdıq. İnanırdıq ki, o hansı momentə qədər o bilir, haraya qədər. O Smirnov maddə dediyinlə bununki eyni idi. Onlar bir getmişlər, bir də gəlmişlər. Nə cavab verdi? Hə. Bu dedi ki, mən göndərərəm. Gözlüyüm, mən arxivdən baxım, mənim foto, onun var bir 6-7 dənə şəkili var, göndərərəm sizə. Göndərdi şəkilləri. Sonra mən fikirləşdim ki, bəs bunu necə eləyə bilərək? Mən ona, uşaqlara dedim ki, davay onunla biz danışaq. Mən bütün bunun bu rasxodlarını götürürəm öz üstümə. Bütün xərclərini çəkirəm. Xərclərini mən çəkirəm. Bunu göndərək Qarabağa. Onda hələ müharibə yox idi. Göndərək Qarabağa, bu Aqanyev jurnalında olan məlumatda ki, bu bilir. Buna da deyək, nə qədər istəyir, mükafatını da verək, nə istəyir. Bu, öyrənsin onların sonrakı taliyini. İmənlə bizim üçün yox da, deməsin ki, məni göndəriblər Azərbaycanlılar ki, bunu istəyirəm. Prosto bunun üçün maraqlıdır, bu, bura gəlib, bunun da sonrakı taliyini öyrənmək üçün. O da hospitalda idi. Dedi ki, nə qədərlədi, razılaşmadım. Dedi, mən xəstəyəm, mən qorxuram, gedirəm orada yerdən xəstələnərəm, bir şey olar, mən o işə qol çəkə bilmərəm. Biz bunu razı sala bilmədik. Sonra burada Çexiyanın Krasnı Kristə getdik, orada söhbət elədik. Hə, onlar da yoxladılar, onlara da çox xahiş elədik, nəsə çox. Onlar yoxladılar, dedilər ki, əsirlikdə belə bir adam bizdə spisikdə yoxdur, olmayıb əsirlikdə. Dedilər, əgər bir şey bilsək, öyrənərək. Hə, onlara da yenə də xahiş elədim ki, mən yerini dedim, hardadır, nədir, nə deyil. Xahiş elədik ki, gedin, heç olmasa, orada olan, bir kənddə olanlar, kənddə olanlar bilirlər. Mən onu bilirdim ki, şey yoxdur, amma yenə adam inanmırdı, adam görmüyübdü yenə. İstəyirdim ki, o kənddə olanlar onu yandırıblar, onu harada basırıblar. Harada necə olub, xatiyyə bu göstərsinlər haranın yerində, yerini ki, hə, filan kəsi də belə oldu. Onlar söz verdilər, dedilər ki, biz gedəndə deyərək, məlumat verərək. Məlumat verərək, baxaraq, indi onun, biz də onlara göndərdik bütün məlumatları, harada, necə, bu barədə. Sonra da ki, bu müharibə belə başladı, biz onlarda dedilər ki, biz gedə bilmərək, orada heç bir şey öyrənə bilmərək. Onların qrupbası var, özlərinin, ermənilərdə qrupbası var da, erməni Facebookda. Biz oraya üzv yazıldıq. Üzv yazıldıq, mən onun şəkillərini arada bir attım oraya ki, bunlar qoy əsəbləşsinlər. Yəni, başqa adına? Hə, başqa adına ki, əsəbləşsinlər, nəsə bir yazsınlar ki, belə öldürdük, belə... Bəlkə hansısa məlumat çıxar. Belə, heç kimi işinə yazmadı. Heç kimi işinə yazmadı, baxırdılar şəkli, heç kimi işinə yazmadı. Təkcə şəklini qoydunuz oraya, yoxsa adını da yazırdınız? Yox, şəklini qoydum. Ancaq adını, şəklini? Hə, adını yazsam, onlar fikirləşirdik, bu, onların özünün kimidirsə bu. Başqa özüm şəkillərlə də belə ki, qoy, ruhlansınlar, onlar yazsınlar ki, bunu yaxşı öldürdük ya belə də, nəsə bir... Heç bir məlumat olmadı. Oğul filminə baxdınız? Çox gözəl çəkiblər, çox gözəl çəkiblər. Amma indi onun o çəkənlə də, o İngiltərədə də axı, uşaqlar görüşməlidir. Onun da bizim fikrimiz var idi ki, ondan öyrənək ki, o Xaramurtda yaşayanları ya oradakıları öyrənsin ki, onu harada yandırdılar, necə olduğunu öldürdülər. O yerli əhali onu bilirdi, onun ölümünü. Yəni, yandırılanın natiq olduğuna inanırsınız. Onu sizə deyirlər ki, yandırılan natiqdir. Onu Allah yoxsa verdi, dedi. Yoxsa kimisə yandırdılar. Allah verdi, dedi. Dedi, kimisə yandırdılar. Amma belə mənim bütün haradan aldım məlumat, dedilər ki, sağ deyil. Bizi alladırdılar. Bir dəfə də alladıq Gürcüstandan bir nəfər. Bir dəfə zəng edirlər mənim Moskvada olanda ki, belə-belə pul istəyirlər. Gəl də kömək eləyək. Onu deyirlər Gürcüstandadır, pul verək, çıxardaq. Hə, dedim, yaxşı. Ancaq indi mən hamı deyir ki, yoxdur. Dedim, yəqin ki, harasa aparıblar kimsə. Getdim Bakıya. Dedilər, bir nəfər var. Onunla görüşürək. Gürcüstandandır.
Nəsə bu həmin gün getdi görüşməyə. Mən deyim, mən görüşmürəm, mən baxım elə. Mən buna baxdım. Bu gəldi. Yeni Əhmədliyə. Mən bunu izlə Yeni Əhmədliyə gəldi. Bir ev var idi. Yadımda da evlər yadımda idi yazmışdım. Hara gəldi, hansı kvartiraya girdi. Mən bunu izlədim axıra kimi hara getdi. O birisi günü elə bir ki biz 6-cı mı bazar günü danışmışdıq ki, Qızıl Körpədə görüşməliyik. Biz verməliyik pulu. Bu gətirməlidir. Hə, mən bilirdim ki yalandır. Dedim, yaxşı, onda öyrən o kimdir? Hardandır? Haralıdır? Deyir, Gürcüstanla, Marnalı, bilmirəm hansı kəndindən, küçəsini də demişdi. Əmim oğluna biz getdik Gürcüstana axşamı. Getdik, qaldıq orada, sonra getdik Gürcüstanda həmin o küçə. Elə bir ki, var idi küçə, Lelin küçəsi. Lelin küçəsi 90-da qutarırdı, bu demişdi 100. Hə, orada Gürcü uşaqları var. O ünvan yox idi. Yox idi, o ünvan yox idi. Bir də ki, biz o Gürcüstanda, o kənd səviyyəti yox idi. Orada Gürcü uşaqlar var idi. Onlar soruşdular, o adlı adam orada yox idi propiskada. Aldadıb pul almaq istəyirdi. Heç nə, ondan sonra da gəldik, nə bilim, deyirdilər ki, indi onlara deyirdilər ki, filan yerdə görüblər, filan yerdə var, filan yerdə, amma yox idi. Ermənistanda deyirdilər ki, güya ki, mədəndə işlədirlər, orada işlədirlər, mədəndə var imiş Azərbaycanlılar. Amma orada yox idi, mən öyrəndim, deyirlər yoxdur orada. Neçə ildən sonra axtarışları, yəni axtarış istəyinizi dayandırdınız? Bu indi bu, ermənilər oradan köçəndən sonra. Sonra axtarıram ki, görüm, haradansa iminlə oradan olan bir insanı tapa bilirəm ki, o məlumat versin. O, elə şey ola bilməz ki, o kəndin cəmatı onu görür. Ola bilməz ki, onlar bilməsin. İndi Balasyan bilir, o Balasyan deyə sadəyək. Onlar Mingəçevirdə olanda Dursun xalanın ayağı ağrıyırdı, yel var idi. Bu da çox çox bacarıqlı uşaq idi. Bu kürüz keçirdi o tərəfə, bu tərəfə üzüb keçirdi, belə də, çox çox bacarıqlı idi. Bir gün deyir məni apardı ki, mama, gedək quma girək, sən də qumla ayaqlarını qumluyum, qoy ayağının ağrısı kəssin. Apardı deyir məni ora, ora uzatdı, özü də getdi çimməyə deyir. Deyir, bir də gördüm ki, qışqırtı qopdu. Qışqırtı qopdu ki, batdı kimsə, bir nəfər batır kürdə. Anası danışır bunu. Anası danışır. Bir nəfər deyir, batır. Qışqırdılar ki, batır. İndi heç kim də deyir, qorxusundan gedib kömək eləyə bilmirlər. Xeylə uzaqdadır. Deyir, bütün ayaqlarım, qollarım qurudu ki, bu olacaq. Bu oldu, hara getdi bu? Bir nəfər nəsə gördü ki, hoppandı, deyir, üzdü, deyir, uzaqdır, mən də görmürəm, deyir. Mən deyir, ölmüşəm ki, jövsək kimdir bu? Getdi, deyir, bu çıxartdı bunu. Çıxartdı bu adamı, gətirdi, deyir. Çıxartdı. Neçə yaşı olardı Natiqin? O danışanda, onlar da 10-da zadda oxuyardı. 17 yaşı zadda olardı. Deyir, gəldi, bir də, mən də deyir, baxıram, axtarıram, bunu tapa bilmirəm, deyir. Cəmatın da içində, hara gedim, axtarım, oturmuşam burada, deyir, dəli olmuşam. Bu, haradan gətirdi məni bura, bu, nə oldu bir? Bir də gördüm, deyir, gəldi. Üstündən biraz cəmat sakitləşdi, gəldi. Dedim ki, ay Natiq, haradasan, sən hara gedirsən, belə-belə. Şeydə də, orada da, kürdə də bir nəfər batırdı. Bəs onu da kimsə getdi, çıxartdı. Məni dəlilədin sən, gəlmə bura, gəl, veşi yığı gerək. Deyir, dedi ki, mən idim onu çıxardım. Dəndə deyir, dedim ki, dəli olmuşsan, bəs birdən o da səni tutar, batardı. Dedi, yaxşı, mən çıxartmayım, kim çıxardacaq? Dürək hamımız baxaq, görək, necə batır, hə, kimsə batır. Deyir, getdi onda, deyir, çıxartdı onu, deyir. Yəni, qəhrəmanlıq ruhunda varmış. Yox, çox bacarıqlı uşaq idi, çox bacarıqlı. Heç kim, məsələn, mən gəlirdim Mingəçevirə, məsəl üçün, o uşaqların hamımızda, məsələn, mən 5 yaş böyüydüm. Heç kəs ona bir dənə söz deyə bilməz. Hamı bilirdi ki, qorxan deyil, heç nədən qorxmur. Düzdüyün tərəfdarıdır, çox sərrastıydı. Kənddə balaca idilər hələ. Bir dəfə həyətimizdə oynayırdılar qardaşımgilinə. Birdən nə eləyək, nə oynayaq, indi mamam da deyir, ona dəyməyin, buna dəyməyin uşaqdılar. Bir dənə xoruz tök durur şeydə, kənarda, gedir bir 100 metr, 50 metr, indi yalanda 100 metr çox uzaqdır, yox, gedir bir 50 metr zadolarda qədər. Mamam zarafatla dedi ki, bu da durub qardaşımla, bu qardaş, bibim oğluna eyni yaşıdılar. Dedi ki, kim o xoruz tökü vura bilsə, su, vursun, görün vura bilirsən ağzını. Deyəndə çox da aralısı var, indi mamam dedi ki, bunu heç kim çata bilməz. Natiq qayıtdı ki, vursam papama, bizim dilimizdən papa deyirdi. Papama heç nə deməyəcək ki.
Mamam dedi ki, vurun, hansınız vurursanız vurun, bir de Çingiz vurmasın. İndi bilirler ki, mən vura bilərəm de uzaqdır, mən biraz onlardan böyük. İstəkçi oldular. Hə, məsələn, indi məsələn, italyanlı yox. İtalyanlı məsəl üçün indi şəkil də çəkdi, qoydu. İtalyanlı da deyir, deyir, mən belə görməm. O Vietnamda olmuşdu italyanlı, Vietnamda. Deyir, mən belə insan, deyir, mərd insan görməmişdim. Belə mərd, deyir, mən çox fikirləşirdim, deyir, həmişə deyir, mən fikirləşirdim onun sonraki taliyyə barədə. Deyir, mən də fikirləşirsən, gedək deyir, mən nə lazım deyirəm, gedək şey deyək, axtaraq. Deyir, mən xəstəyim, gedə bilmərəm. Ne olur ki, milyonlarla qəhrəmanlarımız var. Bilmirik, hansı ki görmədik. Tanımadıq. Hə də tanımadıq. Kimisə tanıdıq, kimisə daha yaxından tanımadıq. Tanımadıq. Bizim kənddə başqa uşaqlar, çox uşaqlar var idi, yaxşı vuruşurdular bizim bölgədə. Bizim qonşu var idi etibar. İndi onun barədə heç kim, məsəl üçün, belə düşmədi yazmağa. Heç kim bilmədi. O da çox, bununla yaşı idilər. Elə bil ki, bu il, bu 70-71-ci ilin uşaqları elə bil ki, canavar idilər. O da çox gözəl vuruşurdu, çox gözəl. O döyüşdə, Murovda uşaqlar gedib orada yaralanıblar, uşaqlar qaçıblar. Onun bir soldat yoldaşı danışırdı. Deyir, yaralanmışlar. Deyir ki, yox, mən o tarın altında qalsam da o yaraları burada qoyub qaçmayacaq. Onları deyir, başladı sürüyüb gətirməyə. Ona kim deyir, top attılar, deyir, şey, qar sürüşdü, deyir, aldı altına. Elə uşaqlar var idi. Qarabağ üçün vuruşanın hamısı qəhrəmandı, ölənin də hamısı qəhrəmandı. Nəticədə yaxşı ki, azaddır. Rəsmi məlumata görə Çexiyada 3000-dən çox azərbaycanlı yaşayır və onların arasında çox yaxşı münasibətlər var. Diasporla İş üzrə Dövlət Komitəsi də Çexiyada yaşayan azərbaycanlılarla ciddi əlaqələr qurub, burada azərbaycanlıların koordinasiyası üçün işlər görüb.
Biz növbəti proqramlarda da Çexiyaya səfər edəcəyik və azərbaycanlılarla sizi tanış edəcəyik. Bu proqramda sizi azərbaycanlı əskər, qəhrəman əskər Natiq Qasımovun əmisi oğlu Çingiz Qasımovla tanış etdik. Görüşənə qədər.